Bəşər övladının ilkin əsas ehtiyaclarından biridir müstəqillik. Müstəqillik bir millətin dövlət olaraq öz ərazisi üzərində özünü idarə etmə və adətən suverenlik hüququndan istifadə etdiyi əsas qanunvericilik müddəalarındandır. Dilimizə ərəbcədən keçən müstəqillik sözünün mənası başqasından asılı olmayan, başqasına tabi olmayan deməkdir. Daha çox dövlət, hökumət, QHT kimi müəssisələrin fəaliyyət azadlığını ifadə etmək üçün istifadə edilir. Bugün biz də azad media olaraq müstəqil jurnalist fəaliyyəti göstəririk. Müstəqil dövlətin, müstəqil vətəndaşları kimi daim ölkəmizin haqq səsinin carçısı olacağıq. Sözümüz sözdür.